Salam, hörmətli və dəyərli insanlar, sizləri yenidən xoş gördük. Bu Ağca Gəncə şəhəridir. Gəncə şəhərinin təcili olaraq Seviş kəsəbəsində 7 sot torpaqda, 2 otaq, 1 zallı olan, bax belə bir həyət ev satılır. Qiyməti 50.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə bu ev haqqında sizə bir balaca məlumat verim. Dədim kimi Gəncə şəhərinin Seviş kəsəbəsində yerləşir. Asan xidmətin yanının yanıyla gəldikdə, yəni asfalt yol ilə Sol tərəfdə İbadin marketi deyilən bir market var. Həmin marketdən bura olan məsafə 350 m-dir, 7 sotdur. Hal-hazırda zalını görsünüz. Zalın uzunluğu 12 m, eni 5 m-dir. 2 kat kubiklə hörülüb. Dədim kimi qiyməti 50.000 manatdır. Qiymətində mütləq razılışma olmalıdır. İnsə otaqlardan birinə keçirəm. Otaqlar deməli 4-ün 6-dır. Bax bu cürdür. 2-üstü 4-ün 5-ədir. Bağışlayın. Civat kubiklərlə sənədin, ilkin sənətdir yənim. Bax, burada bildiyiniz kimi şəhər ətrafı ərazilərdə həm də ilkin sənət yaxud da kim, deməli e, sarancam olur. Bura isə ikinci otaqdır. İkinci otaq 6.4-dür. Bax bu cürdür. Yəni burada e, sadəcə olaraq vəşlər yığılıb bu evə. İntisad dediyim kimi 7 sotdur, 7 sot. Yedisott Torpaq sayəsində 2 otaq, 1 zal olan bax belə bir təmirli həyət evinin qiyməti 50 min manatdır. Yenidən deməli otaqların necə yerləşməsini sizə göstərirəm. İndi sizə deməli mətbəyinə keçirəm. Mətbəx qapıdan çıxdıqda sağ tərəfdə yerləşir. Bax bura deməli mətbəxdir. Mətbəxın uzunluğu təxminən 4 metrdir. Onun en eni isə 3 metrdir. Bax bu cürdür. 7 sotuq torpaqda yerləşir bu həyət evim. Bura isə deməli naməsinin 6 hissəsidir. Bax naməsinin 6 hissəsi həqiqətən uzundur. Təxminən 15 metr uzunluğudur. 5 metr enim. Qarşıda deməli sağda bir otaqdır. Bura isə hamamıdır. Bax sağda bir otaqdır. 3-4dən hamamı bax bu vəziyyətdədir. Dədim kimi qiyməti 50.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İnsan Bax, burada deməli mətbəx badvalıdır. Bax, bu cür badvalı var. Badmalı, böyük badvalıdır, bu cürdür. Qarşı tərəfdə də deməli badvalı var. Hərsən 7-8 sonluq baseni inisi var. İndi isə keçirəm məhlə tərəfə. Toy is baxsa tərəfə, bağça, bağçasında həssiz dərəcədən qınalin ağac çınobları var. Təxminən təxminən aləddən çox ağac növü var 7 sot torpaqda yerləşir bu həyət evim bax belə sizlərə uğurlar